Azərbaycan Respublikasının Baş Prokurorluğu həbs edilmiş iki cinayətli haqqında məlumat yayır. Xəbərin føyə daxil olan məlumata görə, Şixəlliyev Mövləm ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Baş İdarəsinin rəisi vəzifəsində işlədiyi dövrdə tabeliyində olan şəxslərlə birlikdə 9 halda cinayət işləri üzrə sübutlar sıxlaşdırılmasına, vəzifə səlahiyyətlərindən sui-istifadə edərək müxtəlif korrupsiya cinayətləri törədərək Küllü miqdarda rüşvət tələb etməsinə və almasına, dörd halda isə ayrı-ayrı şəxslərin küllü miqdarda əmlaklarını və pul vəsaitlərini hədəqorxu ilə tələb edərək ələ keçirməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Həmçinin həmin nazirliyin hərbi-əsk kəşfiyyat idarəsinin sabiq rəisi Şirnov Nizamelin müxtəlif şəxslərdən Milli Təhlükəsizlik Nazirliyinin Akademiyasına qəbul etdirmək Xidmət yerinə xidmət yerinə dəyişdirmək, Habelə tabeliyində olan əməkdaşın işdən çıxarılması üçün müvafiq tədbirlərin görülməməsi, xidmət üzrə ümumi himayədarlıq edilməsi müqabilində 3 halda küllü miqdarda rüşvət tələb edərək almasına, 3 halda isə ayrı-ayrı şəxslərin küllü miqdarda əmlaklarını və pul vəsaitlərini hədə-qorxu ilə tələb edərək ələ keçirilməsinə Ha belə vəzifə səlahiyyətlərindən sui-istifadə etməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Mövlam Şixəliyev və Nizami Şirinov iş hüzurlar təqsirləndirilən şəxşə qismində cəlb edilməklə onlara Cinayət Məcəlləsinin 182.3.1, 182.3.2, ağırlaşdırıcı hallarda hədə-qorxu ilə tələb etmə, 294.3, sübutları saxtalaşdırma, 311.3.1 311.3.2, 311.3.3, 311.3.4 ağızlaşdırıcı hallarda rüşvət alma, 341.2.1, 341.2.3 ağırlaşdırıcı hallarda vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və vəzifə səlahiyyətlərini aşma maddələri ilə ittiham elan edilmiş və barələrində Bakı hərbi məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir.